Yeri gelmişken Trump'dan da haber var. Joe Biden Rusiyanı vurmayacağını demeyden el çekmelidir, deyir Donald Trump. NATO hansı məqamda insanlığa karşı bu kütləvi cinayetlere dözə bilmədiyini deyəcək. Biz bunun baş verməsinə, davam etməsinə icazə verə bilmərik. Trump Rusiya-Ukrayna müharibəsi ilə bağlı qəribə bir təkliflə də çıxış eləyib, deyib ki, Amerika Birləşmiş Ştatları F-22 döyüş təyyarələrinə Çin bayrağı asıb Rusiyanı bombalasın. Sonra günahı Çinin üzərinə atsın. Onda bir-birləri ilə döyüşməyə başlayarlar. Biz də oturub izləyərik. Trump'ın bu çıxışı, əlbəttə ki, gülüşlə qarşılanıb.